Salam əziz tamaşaçılar, xoş gördük sizi məclisimizin növbəti söhbətində. Mən elə söhbətimizə gözəl bir şeirlə başlamaq istəyirəm. Bir yer versə yarım mən tək ətşanə kölgəsində, rahat olub çıxardım bir yana kölgəsində. Səhrayı eşq içində başın qoyan bir aşiq, heç vaxtı tacı qoymaz bir yana kölgəsində. İzzət şərəf tapınca, namərdilər yanında, xoşdur gədalıq etmək mərdanə kölgəsində. Bu qəzəlin müəllifi bizim unudulmaz ustadımız və uzun illər məclis ünsünün aparıcısı olmuş Hacı Ələmdar Mahirdir və ustadın ad günü yaxınlaşır və biz qərara gəldik ki, onun yaradıcılığı, həyatı, şəxsiyyəti haqqında bir kiçik bir söhbət edək. İndi söhbətimizin, verilişimizin həcmi imkan verdiyi qədər. Çünki qarşıda da gələn il onun 70 illik yubileyi gəlir. Ömür vəfa eləmədi ki, 70 illik yubileyində öz iştirak edəsin. Amma yəqin ki, biz yüksək səviyyədə onu qeyd eləyəcəyik. Çünki 93-94-cü ildən mən onu tanıyandan ki, biz yeni yetmə uşaqlarıydıq. Azərbaycan klasik poeziyasının təbliğində həm təcrübə tərəfindən, yəni özünün yaradıcılığı, həm pedaqoji tərəfindən gənc əruz şairlərinin yetişdirilməsində nə boyda böyük rolu var idi, həm də sırf klasik ədəbiyyatı və ələlxüsusda Füzuli yaradıcılığının təbliğində çox əvəzsiz xidmətlər olmuşdu. Ən klasik ədəbiyyata diqqətin az olduğu bir vaxtlarda, əhəmiyyət verilmədiyi bir vaxtlarda belə Hacı Ələmdar Mahir həmişə bu şeyin yükünü öz üstünə götürmüşdü, öz çiyinlərinə götürmüşdü və hər yerdə hətta bəzən əsəb gərginliyi, mübahisələr, hansısa bir konfliktlər həddinə qədər klasik ədəbiyyatı, ələxsus Füzuli yaradıcılığının irfanını, hikmətini müdafiə edirdi və bunu bir növ özünün həyat amalı hesab edirdi. Və sonradan təbii ki, Məclis Ünüs yaranandan sonra uzun illərdə onun aparıcısı oldu və burada əyləşən alimlərimizlə bir yerdə uzun illər Azərbaycan klasik ədəbiyyatının təbliğatçısı oldu. Hər tərəfli bir şəxsiyyət idi. Həm klasik ədəbiyyatı yaxşı bilirdi, həm klasik ədəbiyyatın nəzəriyyəsini yaxşı bilirdi, həm mifologiyanı yaxşı bilirdi, həm İslam dininin, şəriətin, Quranı yaxşı bilirdi, Quran hikmətini yaxşı anlayırdı. Yəni, bu baxımdan doğrudan da Hacı Ələmdar Mahir bizim son dövrümüzün, 20-ci əsrin sonu, 20-ci əsrin əvvəllərinin görkəmli bir ziyalısı, bir şəxsiyyəti idi. İlk dəfə mən onunla biraz qeyri-ordinar bir şəraitdə tanış olmuşam. Demək, o dahilərin divanı verilişi var idi. Orada Füzulini divana çəkmişdilər. Və mən sizə deyim ki, Füzulini divana çəkənlərin qarşısında Hacı Ələmdar Mahir belə bir dağ kimi dayanmışdı. Yəni, o ki, çox qarışıq işlərdə bir vəkil olar. Bəli. O vəkil bütün qalan, bütün suçlayanları, ehtiyamçıları hamısını susturar. Hacı Ələmdar Mahir məhz Füzulinin arxasında o cür bir dağ kimi dayanmışdı və Füzulini o suçlayanların əlindən çox belə ustalıqla aldı. Doğrudan da mahir bir ziyalı idi, mahir bir sənətkar idi, qəzəlxan idi. Və Məclisi Ünsdə təbii ki, biz bir ömür yaşadıq Məclisi Ünsü. Hacı Ələmdar epoxası demək olardı Məclisi Ünsün həmin dövrünə. Və mən elə bilirəm ki, o da Məclisi Ünsün bir renesans dövrü idi. Yəni ki, bir Məclisi Ünsü var idi 19-cu əsrdə. Bu Hacı Ələmdar Mahirin Məclisi Ünsü bir renesans hadisəsi idi. Və orada çox maraqlı problemlər qoyulurdu, məsələlər qoyulurdu. Həmişə də mənə deyirdilər ki, o Hacı Ələmdar Mahir hansı universitetə bitirib, hansı elmi dərəcəsi var? Deyirdim, məşə, o bir xalq akademik idi, xalq ziyalısıdır, bəlkə də heç bir institut qutarmayıbdır. Amma ona bir tanrı vergisi, bir istedad tanrıdan bəxş olunmuşdu. Və o istedad təkcə şairlik istedadı deyildi, həm də bir tədqiqatçı istedadı idi. Çox yaxşı yadımdadır ki, həmişə Füzulinin beytlərini danışardı. Bir dəfə dedim ki, Hacı, bu həmişə belə çox maraqlı fikirlər irəli sürürsən. Bunu yazdı, belə baxdı həri, dedim ki, hə, yazmaq lazımdır. Kötdü, çox qısa bir zamanda Füzulinin şərhlərini yazdı və onu çap elətdirdi. Və bu gün də həmin şərhlər əlbəttə ki, bizim stolüstü kitabımızdır, Füzuli sevərlərin, klasik ədəbiyyat sevərlərin stolüstü kitabıdır. Bir çox mətləbləri oradan, yəni, orijinal şəkildə öyrənmək olar. Ola bilsin ki, biz Füzulini oxuyuruq, o demək, mətləbi başa düşmürük.
Amma Hacını oxuyanda görürsən ki, hə, doğrudan da bu açılır adam. Açılır, bəli, belə idi. Mən həmişə deyirəm ki, istər Füzuli, istər başqa klassiklərimiz, bunların yaradıcılığı sanki bir qızılgül çiçəyidir. O ləçəkləri bir-bir açdıqca sən o mənaları görürsən və Hacı Ələmdar Mahir məhz bu mənaları açırdı. O mənaların xiridarı idi. Klassik ədəbiyyatda ona yaxşı bir ifadə var. Tükü yarmaq. Və o incə mətləblərdə o tükü yara bilirdi. Yəni, tükü yarmaq mümkün deyil. Onu ancaq lazer şüasına yarmaq olar. Amma Hacı öz biliyi ilə, öz savadı ilə, öz demək, yüksək intellekti ilə o tükü yarırdı, o mətləbləri açıb oxucuya göstərə bilirdi. Səni xoşbəxt edə bilməz İmanı olanlar dünyayın Fəqət bəxtəvər insan Bilseydi her insan Koymazdı gedə ömrünü bir dəm edər insan Yox şübhə ki Dünyada mələkləşdi calardır Öz nəfsini ram eyliyə bilseydi gər insan Nə rütbə, nə mənsəl, səni xoşbəxt edə bilməz. Nə rütbə, nə mənsəl, səni xoşbəxt edə bilməz. İmanı olanlardır fəqət, bəxtəvər insan. Dünya malı, dövlət qəmi, ariflərə yaddır. Çünki özünü
ədlilə daim bəzər insana anaman anacan Məhəbbətlə yapış haqqın ipinə Sidqi ilə Məhəbbətlə yapış haqqın ipinə Gəl qeyrətə Al haqqını göstər hünər insan Keçmiş neçə mənzil bu fəna mülkünə gəlmiş Kesmiş neçə mənzil bu fəna mülkünə gəlmiş Ay, ay, ay Kesmiş neçə mənzil bu fəna mülkünə gəlmiş Buradan da bəqa mülkünə eylər səfər insan Mahi Mahir, dili üç yalda çalış, zolgu səfa ver Ta ki kənə el söyləməsin, bi səmər insan Əmmal, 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 əmmal Yarım əmmal, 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 əmmal Əldələ, dələdə, Azərbaycan klassik ədəbiyyatının, eləcə də ümumən klassik şərq ədəbiyyatının, şərq fəlsəfəsinin, şərq poetik təfəkkürünün, irfan fəlsəfəsinin dərin bilgisi olan Hacı Ələmdar haqqında danışanda mən Teymur müəllimin sözünə qüvvət olaraq biraz istəyirəm, biraz da o tərəfə gedeyim. Yəni Hacı Ələmdar haqqında danışanda onu mən üç aspektdə, üç istiqamətdən istəyirəm ki, səciyyələndirək. Bir, əsl Azərbaycanlı türkü olan Azərbaycanlı kişisi Hacı Ələmdar, bir şair Hacı Ələmdar və bir də ədəbiyyat tariximizin bilgisi, tədqiqatçı Hacı Ələmdar. Bu üç aspektin hansı tərəfindən biz Hacı Ələmdara yanaşsaq, orada qeyri-adi, fenomenal bir xarakter, fenomenal bir şəxsiyyət, fenomenal bir alim, fenomenal bir insan demək qarşımızda canlanır. Hamımız yaxşı bilirik, biz yaxşı bilirik yaxından tanıyanlar. Kənardan Hacı Ələmdarı yaxından tanımayanlar, Teymur müəllim, elə fikirləşə bilərdilər ki, hələ belələr də var idi. Gördü, bu çox sərt adam deyil, elə hər şeylə barışan deyil, mübahisəyə çox güya həvəskardır. Əslində, Hacı Ələmdar bizi yaxşı bilir. Uşaq kimi məsum bir xislətin sahibi idi. Çox səmimi, çox ağlı, böyük təfəkkür yerləri sahiblər elə belə də olurlar yəqin ki. Və bayaqları, demək, Burada bir beyti oxuduq, demək ki, yadımıza salındı. Yəni, Hacı Ələmdar uşaq məsumluğu ilə, uşaq səmmiyyəti ilə insanın dərdinə qalmağı, insanın dərdinə dərman olmağı ən böyük ariflik, ən böyük insanlıq hesab edirdi. Həqiqətən də hansı birimizin və bizim tanıdığımız çox adamların Hacı Ələmdarla münasibətində biz onların O dərdli günündə, kədərli günündə Hacı Ələmdarın ürəkdən kədərləndiyini şahid olurduq. Şad günündə ürəkdən, demək, onun şadlandığını şahid olurduq. Və o, nə idisə, göründüyü kimi idi.
və olduğu kimi də görünə bilirdi. Bu Mövlananın dedikləri rəhmətliyin sanki elə Hacı Əmədə rəhmətliyin boyuna biçilmişdi. Bəli, belə bir şəxsiyyət idi. Poeziyada isə və ümumiyyətlə insanlıqda, insan davranışında da, xasiyyətində də, yerişində də, oturuşunda da, çörək yeyəndə belə Hacı Əmədə üçün maraqlı olan mənalılıq idi. O hər şeydə məna gəzirdi. Elə şeirlərində də belə idi və öyrəndiyi, bildiyi şeirlər ki, var ki, ədəbiyyat aləmində çoxlarına bəlli olmayan elə adları, elə simaların, əsrlərlə bundan əvvəl yaşanmış, ümumiyyətlə ədəbiyyat tarixində adı olmayan elə şəxslərin şeirlərindən misallar gətirdi ki, və elə şeirlər misallar gətirdi ki, o şeirlər hər hansı bir insan üçün həyatına işıq sala bilərdi. Onun ağılına, şuuruna, təfəkkürünə işıq sala bilərdi. Mənalılıq Hacı Ələmdar ömrünün də, yaradıcılığının da əsas qayəsi idi, tezisi idi və təsadüfü deyildi ki, o çox xoşuma gələn bir dördlüyün istəyirəm yada salam, deyirdi ki, ey dil, sözünə aləmi heyran eləmək üçün, həm qərbdə, həm şərqdə meydan eləmək üçün, meydana girib sağ sola cövlan eləmək üçün, şeirin gərək olsun sağı məna, solu məna. Bu gözəl kəlamların içərisində hələ poetik baxımdan da bir mən deyədim tapıntı var. Misrada hansı sözlə qutarırsa, hansı söz işlənirsə, ikinci misrada o söz işlənir. İkinci misrada işlənən sözlər üçüncü də, dördüncü də işlənir. Və bu, üslubu cəhətdən iki cümlədə darbadar eyni sözün işlənməsi məqbul deyil. Lakin Hacı Əmədə onların hər birini elə güzən mənalı işlədə bilirdi ki, sözün həqiqi mənasında sən görürsən ki, söz qarşısında qoyulan tələb elə məhz belə olmalıdır. Bir də özünə qarşı tələbkarlıq, o özündən ummadığın başqasından uman deyildi. O özünə qıymadığın başqasına qıyan deyildi. Elə əxlaqda da, tərbiyədə də, irfanda da Hacı Əmədərin demək elə söyləmək istədiyi də, eləmək istədiyi də bundan ibarət idi. Deyirdi ki, özündən başqa heç kəsdə könül bir nöqsan axtarma. Çox əfsəldir fikirləşsən sən öz nöqsanın haqqında. Bir də ki, o dedik ki, o olduğu kimi görünmək, göründüyü kimi olmaq. Biz hamımız bilirik ki, Hacı Əmədər iman əhli idi. O təmiz, saf, əsl müsəlman idi. O haqqın safından, o dedi kimi, o haqqın safından yapışan bir arif kimi, arifliyin cövhərinin insanın canında döksə, cövhərində döksə, o insan həqiqətə çatmış arif insan hesab oluna bilməz. Onun əgər təqvası da düzgün hesab oluna bilməz, heç onun hacılığı da düzgün hacılıq döyü kimi belə kredolar qoyurdu. Deyirdi ki, zahidin təqvası yoxdursa libasında nə var? Elə bil qoymuşsan əmmamə müqəvva başına. Şair kimi onun bir külliyyatın əvvəlində yazdığı ön sözdə yəqin hamımız bilirik, mən xatırladıram. Deyir ki, insan məzmunundan və dilindən aslı olmayaraq, şair olanda şeir yaza bilir. Bir də ki, istədiyi vaxt ki, mən oturum bir şeir yazım, tutaq ki, mən vətən haqqında bugün bir şeir yazacaq, bu şeir olmur. İnsan şairləşəndə, şair olduğu anda yazdığı şeirlər insanın yadında da qalır, o şeir yaşayır. Rəhmətli Mirzəcəlal müəllim deyirdi ki, iki cürə şair var. Biz ürəkdən, ürəklə yazan şairlər, ürək gücünə, bir də qol gücünə yazan şairlər. Yapsın. Ürək gücünə yazan şairlərin şeirlərinin həyatı o şeiri oxuyub qutarandan sonra başlayır. Qol gücünə yazan şairlərin şeirlərinin həyatı o şeiri oxuyana qədərdir. Oxuyub qutarana qədər. Məhv olur gedir. Bax, Hacı Əmədər rəhmətliyin də kredosu, tələbi sənət qarşısında bu idi. Və öz də müvəffəqiyyətlə bunu demək əməl eləyə bilirdi. Bir tədqiqatçı alim kimi Teymur müəllim çox gözəl qeyd elədi. Tədqiqatçı alim kimi Hacı Əmədərin ən azı Füzuli haqqındakı tədqiqatları mən deyərdim ki, elə bizim ümumiyyətlə klassik ədəbiyyatımızın elə bil ki, o ana xəttini, klassik ədəbiyyatımızın əsl cövhərini ortalığa açıb qoymaq baxımından çox qiymətlidir. Və burada da bir şey deyim ki, Hacı Əmədərin burada da bir özünə məxsusluğu var, yəni orijinallığı var. Biz ondan əvvəlki kitabında mənim tanıdığım Füzuli kitabını yazmışdı. Kitabın adına fikir verin, mənim tanıdığım Füzuli. Daha burada o kitabın içindəkilərin kimdəsə mübahisə eləməyinə yer qalmır. Mən belə tanıyıram. Siz bil, özünüz bilərsiniz, mən belə görürəm. Əgər sən də başqa cür bilirsənsə, iradın varsa, polemikon varsa, mübahisən varsa, buyur bu açıqdır mübahisə. Yəni, Hacı Əmədər bir şəxsiyyət olaraq, bütöv bir şəxsiyyət idi, tam bir şəxsiyyət idi. Bütöv dost idi, bütöv bir qardaş idi. Və onun yaradıcılığı da, istər poetik yaradıcılığı, istərsə də elmi yaradıcılığı da elə məhz bir-birini tamamlayırdı. Təəssüf ki, belədir, dünya belə qurulub və biz gözəl yoldaşlarımızı, insanlarımızı itirəndən sonra başa düşürük ki, kim itirmişik, hansı böyük şəxsiyyətimizi itirmişik, o insanın yeri bizim üçün nə qədər əziz idi, nə qədər qiymətli idi. Biz təəssüf ki, bunları
çox gec başa düşürük, adətən belə olur. Amma mən də bir söz demək istəyirəm. Nəyi demək istəyirəm? Yəni, iman əhli idi, İmran müəllim dedi, iman əhli idi və hər şeyə bu prizmadan yanaşırdı. İndi aşıqana şeirindən danışırıq ki, o 20-ci əsrin sonu, 20-ci əsrin əvvəllərində bizim irfan poeziyamızın daşıyıcısı idi və həmin o ideyaları Əruz vəzinli şeirdə ehya verdi. Bəli. Elə demək. Və çox böyük, bax, bayaqdan gözəl xanəndəmiz də ifa elədi. Həmin o didaktik fikirlər də gəldi onun yaradıcılığına ki, çoxdan da biz ədəbiyyatımızda, Əruz vəzinli poeziyamızda bu ideyaları görmürdük. Mən inanıram ki, hələ bu, yəni onun ədəbiyyat təsiri bundan sonraki ədəbiyyata olduqca böyük olacaqdır. Amma hamı məlum bilir ki, irfan ədəbiyyatında canında bir canan sevgili məsələsi var. Və biz hətta zarafatla soruşurduq ki, bəs deyirsən, İrfan əhliyyən filandır, bəs məkandır. Ay hacı, bəs bu canan, bu yar, bu sevgili nə məsələdir? Və onun mənə bir dəfə cavabı və hətta bunu divanın ön sözündə yazıb. Deyir ki, adam da başqasının qızına, gəlinə şeir mi yazar? Yəni, bu bir insan özünə rəva bilmədiyi bir şeyi başqasına necə rəva bilər? Yəni, mən kiməm ki, bir şair kimdir ki, başqasının qızına, gəlinə, xanımına şeir yazsın? Xeyr, mənim əsərlərimdə yar, sevgili, canan heç də real insan deyil, heç də ardısa bir gözəl deyil. Gözəlim, üstünü görsəm, məyər aləm dağlar. Yəni, deyir ki, hacı, bəs bu nədir, bu misraya sənin nə etirazın var? Gözəlim, üstünü görsəm, məyər aləm dağlar, dedi. O imam sahibə zamandır, biz onun zühurunu gözləyirik ki, ona itaaf eləmişəm. Yəni, bax, belə məsələlər vardı onun yaradıcılığında. Leyli, mənim tanıdığım Füzuli, elə demək, Leyli Məcnun əsərini təhlil elədi. Biz bu günə qədər oxumuşuq da, bütün böyük klassiklərimiz, böyük alimlərimiz, hətta Bertelsə qədər Nizaminin Leylisiylə, tutaq ki, Füzulinin Leylisini də müqayisə ediblər. Və Leylinin mahiyyətini aça bilirlərmi? Tutaq ki, o Leyli, amma Hacı Füzulinin necə Leylisini, Məcnusunu necə açırdı? Və hətta o qəbir açmaq məsələsi var ki, Leylinin qəbirini açırlar, Məcnunu da qoyurlar həmin qəbirə. Bax, bu qəbirini açmağın şərtləri, hansı şərtlərlə müsəlman aləmində qəbir açırlar, hansı bunları birləşir, o günahdır əslində, bir qəbir açmaq günahdır. Amma Hacı Füzulidə ki, bu var və Hacı bunu elmi şəkildə dəlillərlə, İslamın dəyərləri ilə, İslami biliklərlə necə gözəl şəkildə açırdı ki, və qaldı dostluğuna, yoldaşlığına Hacının. O qədər kamil dostu idi ki, o qədər kamil insan idi ki, o qədər şəxsiyyət idi ki, insan onunla dostluğundan ləzzət alırdı, mərdanəliyindən ləzzət alırdı ki, bax, dostluq belə olar, kişilik belə olar, dər ayaqda bir-birinə dayaq durmaq, yəni vur demək vurmaqdan irəlidir və Hacı həmişə bizim yanımızda idi. Hacı həmişə bir qardaş kimi, dost kimi yanımızda idi ki, və bunu unutmaq olmaz. Hacı bütün yaradılığı ilə, bütün şəxsiyyəti ilə nümunə olacaq bir insan idi. Və Azərbaycanın ən böyük uğuru oradadır ki, nəsil bə nəsil belə insanları yetirə bilir, nümunə ola biləcək insanları yetirə bilir və biz onlara baxıb deyirik ki, hələ insanlıq ölməyib. Hesabı var yar, yığdıqların həramidən olsa əzabı var yar. Boğ nəfsini götürmə o şey ki sənin deyil, boğ nəfsini götürmə o şey ki sənin deyil. Bir özgənin malı yeməyin istirabı var, dağ aldı bir dağ da yer.
dövləti qucaqlamaq bundan nə fayda? Var dövləti qucaqlamaq bundan nə fayda? Aləm bilir ki, paylamağın çox səbabı var. Bel bağlamaya bu fani cahanın vəfasına. Bel bağlama bu fani cahanın vəfasına. Aqillərin dilində onun yox cavabı var. Aşıq odur ki, aşıq odur ki, sonun cövhərindədir. Aşıq odur ki, sonun cövhərindədir. Aşıqlıyın nə məktəbi var, yar, nə kitabı var, görmək istəyən görə bilməz nigarımı, çünki üzündə qeybət adında hicabı var. Bəs dünya uzaqma mətləbi mahir çox olmasın ya, ay ay mağlamama. Bəs dünya uzatma məsləbi mahir, ey, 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 çox olmasın. Ay, yar, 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 ey, ey. Bəs uzatma məsləbi mahir, çox olmasın. Çünki sözün də bir qədəri, bir hesab, aman, aman. Yarım aman, aman aman, aman aman, aman, hey da. Bir də maraqlı detalı qeyd eləmək istəyirəm, hələ onun şəxsiyyətini bir tərəfdən görürdü, bir tərəfdən sevirdi, amma onun şeiriyyətinin mətbəxi ki var idi. Bizim üçün, gənc şairlər üçün, o dövrdə indi bizim onu tanıyanda 19-20 yaşımız var idi, eləsi vardı, 18 yaşında uşaq idi. Əsas maraqlı olan cəhət onun şeirin texnikasına getirdiyi yeniliklər idi. Ki, bizi o saat nəzərimiz çəkirdi ki, başqalarından fərqləndi. Nə deydi bu? Birincisi, bilirik ki, vahiddən sonra bir vahid ənənələrinin davamı gedirdi Azərbaycan klasik ərzunda. Sadə rədiflər, sadə qafiyələr və onun içində aşiqanə, şirinliklər, gözəlliklər. Hacı Əlimdar Mahir hələ bir ki, bizi təkidlə, bir növ təbliğlə filanla vahidin təsirindən çıxardıb apardı daha dərin, Seyid Əzimə, Füzuliyə və yəni bir növ daha fərqli, maraqlı şeylər ortaya getirməyə. Ən əsas da bunlardan nədən ibarət idi? Birincisi, sözünüz təkrar olmasın. İkincisi, həmişə özünüzü çətinliyə salın. Çətinlik, qəzəldə çətinlik nədir? Çətin qafiyələr, çətin rədiflər, çətin söz bağlantıları. Sonra və o çətinlikdə sizin gücünüz bilinəcək. Mən məsəl üçün dəxildə bir şeir oxuyacağam, bir qəzəl oxuyacağam o yaradıcılığımdan. Qalıbdır ətrivi duymaq gülüm səba gələnə. Fərəh zamanı qalıb bu yi aşina gələnə.
gözəl qəzəldi, qəşən şirindi fikrin. Amma bizim üçün burada maraqlı olanlar nə idi o sırf əruz yazanları üçün? Rədifin tutalım gəlib, gəldi, gələcək filan bu formada yox, gələnə. İndi burada artıq şairin işi çətinləşir, niyə görə? Gəlibdirsə, yüzlərlə söz demək olar, səba gəlib, cəfa gəlib, dəva gəlib və klasik ədəbiyyatda doludur bu qədər rədiflərlə. Və yaxud gələcək, səbr elə könül sevgili canan gələcək filan, yüzlərlə söz demək olar. Amma gələnə artıq sənin işin saldı çətinliyə ki, sən o sözü necə birləşdirəsən ki, sonda gələnə sözü havada qalmasın. Və görün necə orada, belə deyək, bizim o şehir dilinəcək oyunu çıxardım. Qalıbdır ətrivi duymaq gülüm səba gələnə, fərəh zamanı qalıb bu aşina gələnə. O niyyət ilə ki, səndən xəbər verən tapılar, durub yol üstə, dikib göz bu binəva gələnə. Bu bir cinas işlətdi. Deyir, fəna cəhanda könül yox nişan ədalətdən, ümidi bağlamışıq bir mələkliqa gələnə. Artıq zamana getdi orada. Durub qapında gəda tək. İcazə versən əgər, bu qəmli canı inan eylərəm fəda gələnə. Sonra da bir gözəl beyti var, orada bir artıq bir yumur da işlədir. Deyir, bəla gəlir dedilər qətlimə nigarımdan. Bu bəxti məndə ki var, qalmaram bəla gələnə. Axırda deyir ki, fəraq dərdinə bir çarə tapmadım mahir, dəvayı dərdi dilim qaldı aşina gələnə. Misal üçün, bu cür rədiflər şairdən tələb edir ki, onun əvvəlini elə düzüb nizamlasın ki, söz gəlib orada bitsin, yekunlaşsın və bu əslində şairdən böyük zəhmət tələb edir. Yəni təkrarlayıram, elə canan gəldi, heyran gəldi desəydi, nə vardı ki, yüzlərə söz demək olardı. Və onun təkidləri, onun təbliğatı nəticəsində bizim ondan sonraki gənc nəsli şairlərin arasında məhz bu cür şeirdə özvü çətinliyə salmaq, çətin rədiflər, çətin qafiyələr, təzə fikirlər axtarmaq üzərində böyük bir növ belə mübarizə də demək olmaz, bir rəqabət başlandı. Kim daha maraqlı rədif tapa bilər, kim daha işlənməmiş bir qafiyə tapa bilər, yəni o onun təkidi idi. Və əgər biz bugün Azərbaycan əruz ədəbiyyatında xeyli inkişaf var, xeyli gənclər əruz yazırlar və həmin xətti davam elətdirirlər, hər biri fərqli, maraqlı elementlər tapmağa çalışır, mən hesab edirəm ki, bu sahədə Hacı Ələmdar Mahirin çox böyük rolu var idi. Çünki qəribə bir xasiyyət vardı. Adətən biz görmüşük ki, ustad Axsaqqal xoşlayar ki, öz ətrafında onu təbliğ eləyən və onu bir növ təqlid eləyənlər çoxalsın. Yəni, mənim yolumun davamçıları, mənim məktəbimin də belə-belə şeylər. Amma bu rəhmətli əksinə Hacı Ələmdar deyirdi, yox, mən oxşayıb, mən olacaqsam, mən varam da, da ikinci mənliyin isə. Öz yolu bu tapkinanda, heç kimi oxşama. Yəni, əksinə bir növ belə kobud dilinəcək özündən uzaqlaşdırırdı ki, bənzəmə mənə. Fərq, özünü tap, özün ol inan, özündən, öz yol, balaca olsun, amma öz cığırın olsun. Yəni, bu baxımdan onun sırf pedagogika məsələlərində də çox böyük təsiri var idi və indiyə qədər də mən özüm şəxsən, gənc əruzçular gələndə ki, qəzəlin texnikasını öyrənmək istəyirik, rədif, qafiyə, bağlantılar filan zəd. Birinci onu məsləhət görəm ki, gedin, harada olsa tapın, onun qəzəllərini oxuyun. Görəm, sizin sözün qüvvəti həmin o poetik qabiliyyətə, klasik ədəbiyyatda səhli mümtəni deyirlər. Yəni, baxırsan, asan görürsən. Zahirən asan. Amma çox çətindir bunu yaratmaq. Ona görə də yəni, o səhli mümtəninin ustalarından biri idi Hacı Ələmdar Mahir. Və bu şəxsiyyətində də özünü göstərirdi. Mən bir misal çəkmək istəyirəm. Bir dəfə ya İmran müəllimə qonaq gedirdik, ya da Şamaxıda çəkilişimiz olmalı idi. Hacının da bir, deyəsən, 06-sı var idi Jigulisi, onunla gedir, mən qabaqda oturmuşam, professor arxada oturub, birdən nəsə Hacı çox kobud bir səhv elədi yolda, qaydanı pozdu, bunu saxladılar, yol polisi saxladı bunu, heç qətiyyən halım pozmadan saxladı maşını, yol polisi gəldi buna, demək əlim qoydu başına, buna salam verdi, bu belə heç baxmadan yol polisinə, mənə tərəf baxdı, dedi ki, akademik Teymur Kərimli, şair tədqiqatçı, Hacı Ələmdar Mahir, professor Tərlan Quliyev. Belə deyəndə yol polisi dedi ki, buyurun, buyurun, buyurun şair, buyurun, buyurun. Yəni, onun şəxsiyyəti də belə çox orijinal bir şəxsiyyət idi. Və bu da təsadüfi deyildi məncə. Çox belə keşməkeşli bir həyatı olmuşdu bunun. Uşaqlıqdan demək ki, o... Məncə, əziyyəti çox olmuşdu, zəhmətlə ailəsini saxlamışdı. Yəni, özü hələ ailə qurmadan
öz atana da ali məktəb oxumamış. Bəli, bəli, bəli. Qardaş bacısı saxlamışdı bu. Yəni çox keşməkeşli bir ömür yaşamışdı. Və o yaradıcılığında da özünü göstərirdi. Hətta yaradıcılığı da mənim yadıma gəlirdi, bir yeni yetmə vaxtından biz onu tanıyırdıq. Onun bir əli yaradıcılığı da idi, bir əli həmin o əziyyətdə, zəhmətdə ora vururdu özünü, bura vururdu. Yəni rahat halda oturub ki, bəli indi qəzər yazacağam, şairlik edəcəm, o həyatı yaşamamışdı. Yəni həmişə əziyyətləri. Baxmayaraq böyük bir Abşeron məktəbi keçmişdi. Nardaran məktəbi keçmişdi ki, avtomatik olaraq o məktəbdə istər muğam, istər qəzəliyyat, ədəbiyyat, klassik şeir. Məsələn, bu yaxınlarda bir, siz də bizlə bir yerdə idik. Məsələn, biz keçmişdik biz Bakı kəndlərində bir də. Mən orada, onlar fars dilində danışdılar. Heyrət elədim ki, adi kənd cəmaatı fars dilində nə qədər bələddir və klassik ədəbiyyatı və Hacı Ələmdar Mahir də bu mühitdə yetişdiyinə görə, mənə deyək ki, o bir neçə universitetə bərabər bir mühit idi. Yəni, Hacı Ələmdar o mühitdə dünyaya göz açmışdı ki, o mühit elə fəlsəfi poeziyanın dərin bilicilərindən ibarət olan kəndərdir. Və Hacı Ələmdarda bir xüsusiyyət vardı. Allah ona verdiyini vermişdi o təfəkkürü, o istedadı. O yorulan, ərinən dög idi. Hacı Ələmdar harada bir ağıllı adamın olduğunu işitirdisə, harada bir ağıllı kəlam sahibinin, müdrik kəlam sahibinin, yaxşı elm sahibinin adını işitirsə, mütləq hansı yolun olduysa onun görüşünə gedərdi, onunla tanış olardı və bu adam öyrənməkdən yorulmurdu. Hansı məsələdən danışırsa da danış, o saat tutaq ki, 10 əsr bundan əvvəl yaşamış filan kəs var. O şeirin əzbərdən deyirdi və dediyi şeirlərlə bu adam yaşayırdı. Siz onu yəqin ki, Leylini nə qədər sevdiyini yəqin şahidsiniz. Mən şahidəm, mən çay süfrəsində oturmuşuq dəniz kənarında. Deməli, Leylinin dilindən olan parçalardı və Teymur müəllim necə yaş tökülü ağlayırdı. Deyir ki, bunu televizyasında deyə bilmirəm. İmran, mən həmişə ona, bu əsərə oxuyanda həmişə ağlayarlı oxuyam. Ümumiyyətlə, İmran müəllim o gənclik dövründən bəri bütün poemanı əzbər bilirdi. Bəli, başdan ayağa əzbər bilirdi. Özdə, dedim ki, dəfələrlə onu ağlayan görmüşəm. Öz bir şey var da, bu klassik ədəbiyyatın bütün o nümayəndələrin, tutaq ki, Nizamidən danışaq. Nizamin hansı cəhətdən bir anlıyor? Əzbərdən, o farsçadan da deyilir. Hikmətdə. Və bayaqları, bir İlqar müəllim oxuduğu gözəl şeirdə bir məsələ fikir verdiniz də. O deyirlər ki, yar gələcək, bəla gətirəcək. Ancaq məndə haradadır o bəxt ki, o bəlanın gələncək görə. Füzuldan gəlir də, eşqlər deyilə xoşam, əl çəkə lazımdan təbib. Nəsimidən gəlir də. Yəni, o klassik ədəbiyyatdan, o qədər öyrənmişdi, o qədər onun beyninə oturmuşdu ki, özü yanə, yəni Ələmdar yanə, Ələmdar Mahir yanə deyim tərzi də yaranmışdı ki, bu da onun üstünlüyüydü. Yəni, o dərəcədə adamları bilə bilir, o yaradıcılıq onun beynində hopmuşdu. Onları o, onların sözü ilə təkrar eləyə bilərdi. Amma onların sözü ilə yox, bəli, o sizin qarşınıza qoyduğu tələbləri bəyadəmdə öz qarşısında da qoyurdu və sözün həqiqi mənasında məharətlə, qeyri-adi şəkildə, heyrətamiz şəkildə elə cürə ifadələr işlədirdi ki, adam fəxr edirdi, sevinirdi ki, o ilə bir əsrdə yaşayır, bir məclisdədir. Mən elə düşünürəm ki, İmran müəllim, tutaq ki, Hacı Ələmdar Mahir kimi şəxsiyyətlər, məsələn, bəzən deyirlər ki, hə bu irfandır da, nə olsun ki, yazdı ki, belə Tanrı öz sevgisini bildirdi, belə didaktikadır. Amma baxın, bütün dünya artıq istihlak cəmiyyətinin o qoyduğu təsirlərdən cana gəlir. Bazar iqtisadı. Bəli, Adam Smith-dən sonra ki, istihlak cəmiyyəti yarandı, insanlar mənəviyyatı arxa plana keçirdilər. Hacı Ələmdar Mahir kimi şəxsiyyətlər məhz ona qarşı çıxırdılar. O axına qarşı çıxırdılar ki, hər şey maddi nemətlərə bağlı deyil. Mənəvi nemətlər lazımdır. Mənəvi nemətlər inkişaf eləmək lazımdır. İnsanda insanlığı inkişaf elətdirmək lazımdır. Bəs Nəsimi nə deyirdi? Deyirdi ki, mərhəba insani kamil, canımın cananəsi, dünyanın cismi sədəfdir. Sənmisən dürdanə? Yəni, istihlak cəmiyyəti bir sədəfdir, qabıqdır. Dürdanəsi, məhz o cür mənəviyyatı zəngin olan insanlar, Hacı Ələmdar Mahir kimi insanlardır ki, indi də bizim onlara ehtiyacımız var. Thank you.
İftiharıdır ədəbi, sən də səy et, ədəbli insan olayam. Qaçqı çox pis adətdir, kişinin ziynəti ədalətdir. Bir işin ki sonu xəcalətdir, o işi görmədən peşiman olur. Kim nəcrab sal qoyub getdi, kimliyinlə nişan qoyub getdi. Hərə bir yolda can qoyub getdi, sən həqiqət yolunda qurban ol. Yadda saxlayın, sözüm olar gərəyin. Gərdişindən bu bir vəfa fələyin. Qönsə tək, qalmə dönsə də biləcəyi, gül kimi üzlə şaldı xəndan olun. Fanı dünyada eşqə düşsün əyə, fanı dünyada eşqə düşsün əyə, ağlına nəfsin olmasın zəhbər. Almasın ağlıbı yetən bir bəy, zatını yoxla, sonra heyran ol. Hazır ol, ömrümü xəzan günlə. Hazır ol, ömrümü xəzan günlə. Xeyr əməl topla, imtihan günlə, gülmə, gülmə heç bir kəsin yaman günlə, hər kəsin dərdi olsa dərman ol. Mahirəyə, çoxdur xəyəl içində hələ.
Mahirə çoxdur xəlq içində hələ Yaxşı qiymət verən şirin qəzələ İndi ki sən də xamə aldın ələ Xəlqə layiqli bir qəzəl xan Yar, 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 yar Yar, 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 Ama ah canım ya. Az miqdarda insan var ki, o cəmiyyətin içində yaşasın, amma o gözü toxluğu olsun, o dünya malının dalınca qaçmasın, bir rahatlığı olsun içində. Çünki istehlak cəmiyyətinin tələbi budur ki, insan həmişə narahat olmalıdır, qaynamalıdır, əlləşməlidir, çox vuruşmalıdır, çox pul qazanmalıdır. Bir yerdə diyansa, o artıq geridə qalmışlıq sayılır. Amma o bir qənaət məsələsi ki var, o qina əhli olmaq, rahat olmaq, yəni əlində olandan kifayətlənmək. Elə adamlar çox azdır və mən sizə bir şey deyim ki, elə insanın içi, bizim bir rəhmətli yaşlı kişilərdən birinin bir sözü vardı, deyir ki, insan beyni pakırşka kimidir də, bir şeylə dolubsa, ora hava yeri yoxdur əlavə fikir girmək. Əgər boşdursa, nəsə doldura bilirsən. Və doğrudan da insan o vaxt, bir kobud misalda olsa, o dövrdə, o zamanda, o halda bu dünya pərəsliyi olmur ki, onun içi mənəviyyat ona qədər dolmuş olur ki, artıq o fikirlərə çox yer qalmır orada ki, sən ora vur özü, bura vur. Amma boş olanda təbii ki... Sözün qüvvəti İlqar müəllim, biz bilirik də, Hacının, Nikacından danışır, o ömrünün son illəri çox belə bir qədər qayğılı keçdi. Bəli, çox problemlərlə keçdi, qayğılı keçdi. Allah heç tarı bəndəsinə görsətməsin. Bəli, amma bəli. Biz gördük ki, o necə mətanətlə, mərd kişi kimi dözdü, sinə gərdi, bəli. O dərdə, bəlaya sinə gərdi. Və həmin o idi ki, onun içi zəngin idi. Onun içi o ahirətə inanırdı. Yəni, o bilirdi ki, İnsanlıq nədən ibarətdir? Allah təala dərd veribsə, deməli, o da bir imtihandır, o da bir sınaqdır. Və bu, bax, İslamı bilən, Füzulini bilən, klasik ədəbiyyatı bilən, içi Hacı Ələmdar Mahir kimi dolu olan insan ancaq bu dərdə bəlaya belə sinə gələr və o mərdanəliyi biz o kişidə görürük. Həndə maralı cəhət nə idi, Təala müəllim? Məsələn, biz indi görürük də bu saat, indiki dövrdə yazı da çox bəsitləşib. İnsan bugün Avtobusda bir kimi nəsə əsəbləşdirsə, o saat axşam bir dənə şeir yazır, bütün avtobusdakı şeylər hamısını yazdı. Yəni, ən xırda məişət problemləri də gəlir sənətə. Amma Hacı Ələmdarın o ən çətin vaxtlarında ki, biraz səhətində problem vardı, ailəsində səhət problemi var idi, sağlamlıqla bağlı. Həm aylarla həkimlərdə idi, hətta həmin dövrlərdə belə onun yazılarında bir zərrə həmin ağrı acının, dünyavi ağrı acının əlaməti görünmürdü. Yazıca gəlir, biz çəkilişdən qaydanda binədən. Hamımız getdik evə, Ağa Səlim müəllim də orada idi. Və o vaxt, mən bunu yazıb göçmüşəm, o söhbətlədi bir an bir an, o ölümdən qorxmurdu. Çünki bir adı dedik daha, o iman əhli idi. Bilirdi ki, bu Allahın əmridir, heç kəs yaşanır, hamı öləcək. O ondan qorxmurdu. O vırhavırı içində biz nə qədər kədərlənsək, eləsək də, yadıza gəlirsə, o çalışırdı ki, elə bilə zarafat çəkilsin, gülüşə çəkilsin, biraz belirləsin. Və o, orada bir beyt işlətdi. Sonra mən tapdım onun qəzəlin. Qəm deyil dünyanı tərk etsən də qoydum çox əsər. Qəm deyil dünyanı tərk etsən də qoydum çox əsər. Fikir verin. Torpaq altda məhv olub, min dəm verən sümbül kimi. O biraz da fikir verin, ifadə var. Torpaq altda can verib, min dəm verən Sümbül kimi. Yəni, mən ölsəm də, necə ki, sümbülü atırsan, sümbül orada ölür, sonra keçir. Taxıl olur. Bax, hərdə, sonra başlayır o boruya keçir, dəhsiz və nə qədər, necə dən verir. Yəni ki, mən ölsəm də, neçə-neçə əsərlər qoyub gedmişəm də, mənə üçün ölmək qəm bögi. O anın özündə də Ələmdar şair idi. O anın özündə də filosof idi. Bəli, bəli. O anın özündə də o, böyük irfan alimi idi. Yəni, Allahı, onun qoyduğu yolu, insanı, ümumiyyətlə, kəmin mənim gözəl qeyd elədi. Həqiqətən Ələmdar
sübut eləməyə çalışırdı ki, ey insan, sən özün kimsən və kim olmalısan, necə olmalısan, elə əməllərində də, həyatında da, yaradıcılığında da Ələmqanın təbliğ eləmək istədiyi də, eləmək istəyirlər də bunlar qarət edir. Ən əhəmiyyətli cəhəti bu idi ki, nəyi deyirdisə, özü də o cür olmağa çalışırdı. Və doğrudan da əvəzsiz şəxsiyyət idi, bizim üçün indiyə qədər yeri görünür. Ələ xüsus, o gənc əruz şairləri ki, gözünü açandan ondan tərbiyə alıblar, ondan öyrəniblər şeir yazmağı. İndiyə qədər elə bizim aramızda o söhbətlər gedir və indiyə qədər də biz özümüzdən sonra gələn gənclərlə söhbət edəndə. Çünki bax, biz onu tanıyanda o bizim indiki yaşımızda idi, 44 yaşı vardı, müəyyən yaşlıydı 94-cü ildə. O bizə nələri demişdi, o elə beynimizə həkk olub ki, biz indi gənc yazarlara eynən həmin şeylər deyirik. Hələ onun da adından deyirik ki, Hacı Olaq bizə belə deyərdi, siz də həmin şey eləyib. Yəni indiyə qədər onun sözü, fikirləri, o tərbiyə metodu yaşayır. Əziz tamaşaçılar, doğrudan da bizim üçün çox doğma bir insan idi ki, onun haqqında saatlarla söhbət eləmək olar. Amma söhbətimizin vaxtı da yekunlaşmaq üzrədir. Allah ona rəhmət eləsin və gələn il yenə öz payıma deyirəm. Çalışacaq ki, onun 70 illik yubileyini yüksək səviyyədə gözəl bir təntənə ilə qeyd edəyik. Bugünlük isə söhbətimizin vaxtı başa çatır. Sağ olun, sağlıqla qalın.